Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 26-sında saat 14:50-dən başlayaraq iyunun 27-si saat 03:00 radələrinə dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vardeniz rayonunun Yuxarı Şorcu kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəyli və İmambinəsi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Bu barədə Big Aza Müdafiə Nazirliyindən məlumat verilib, Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur.